Şəhid general-mayor Polad Həşimovun adını daşıyacaq küçənin ünvan lövhələri artıq hazırdır. Onun xatirəsinin əbədləşdirilməsi üçün qəbilədə adının veriləcəyi küçə yaxın vaxtda müəyyənləşdiriləcək. Bununla bağlı müzakirələr yekunlaşmaq üzrədir. Qeyd edək ki, Prezident İlham Əliyev Polad Həşimovun xatirəsinin əbədləşdirilməsi üçün Qəbələnin küçələrindən birinə onun adının verilməsi və digər müvafiq tədbirlər barədə tapşırıqlar verib. Xatırladaq ki, Qəbələnin Vəndam kəndində anadan olan general-mayor Polad Həşimov iyulun 13-dən 14-ünə keçən gecə işğalçı Ermənistanın törətdiyi təxribat nəticəsində şəhid olub.